Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əməkdar elm xadimi, filologiya elmləri doktoru, Profesör Qəzənfər Paşayevin səhhətində problem yaranıb. Bakupost AS açıqlamasında bildirim ki, havaların dəyişməsi ilə əlaqədar halı pisləşib, təzyiqi düşüb. Gey, Paşayev evdə müalicə olunduğunu deyib, təzyiqim düşüb, evdən çıxa bilmirəm. Yataqdayam, müalicə alıram. Vəziyyətim həkimlik deyil, çox ağrımıram. Bir neçə gün əvvəl həkimlik oldu, getdim, həll olundu. Havaların dəyişməsi ilə əlaqədar ola bilər.